Efendisi sizsiniz ki şikayete bağlısınız maddi marana göre. İndirə Qaradəmirçi yolunda reisin Mavinin adıyla bağlayırlar. Türkiye'den okey getirirler oyunu. Məndə çəkilişler var. Təqdim edəcəm. Bərdə rayonu Qaradağlı kənd sakini Mamedov Əlzamin, Bərdə rayonu polis şöbəsinin rəisi Muradəli Babayev haqqında səsləndirdiyi şikayətlərə görə ona qurum tərəfindən absurd bir rəsmi cavab gəldiyini bildirib. Rəsmi cavaba münasibətini bildirən şikayətçi onu da əlavə edib ki, polis rəisinin qanuna zidd əməlləri haqqında daha bir neçə materialı aidiyyəti üzrə təqdim edəcək. Qeyd edək ki, səslənən fikirlər Kanal 13-ün mövqeyini əks etdirmir. Qarşı tərəfin də fikirlərini dinləməyə hazırıq. Mən Mamedov Əlzam Yunusov, Bərdar Rayon Qaradağlı kəndində məskunlaşan məcburi köçkünlə. Nəzərdə çatdırım ki, mən 6 ildən çoxdur ki, sahibkarlıqla məşğulam. Mən Bərdar Rayon Polis Şöbəsi rəisi Murad Əli Babayevin qanuna zidd əməl və hərəkətlərindən, ondan verdiyim şikayətlərdən, nəticəsiz qalmasından və nazirliyə elektron poçtuna, digər strukturlara verdiyim şikayətlərin nəticəsiz qalmasından sosial şəbəkədə paylaşımlar etdim. Bundan sonra dünənlərim mənə Meydan TV-də çıxıb məlum oldu ki, Meydan TV-nin çəkilişində məlum oldu ki, Bərdəyev peşəsində, yəni regional, danışma nazirliyi regional əməkdaşı verib ki, güya mən qərəzliyəm, qərəzli cavab vermişəm, qərəzli şikayətlər edirəm polis şöbəsinə. İnanmıram ki, o Bərdə rayonunda olan polis şöbəsi, ağlı başında olan polis şöbəsi Muradəli Babayevin diktəsi olmadan belə bir cavab verir. Əgər həmin polis şöbəsi həqiqətən özünə əmindirsə ki, mən qərəzli cavab vermişəm, yaxşı olar ki, məndə olan sübutları görsün. Məndə necə olur ki, Bərdə yol polisinin əməkdaşları oturub çayxanada domino oynayırlar iş vaxtı polis formasında. Buyurun, zəhmət olmasa, baxın, qazanalım sizə. Bu Bərdə polis şöbəsinin əməkdaşlarıdır. Domino oynayırlar, hamısı məlum. Buyur. Deyir, qərəzlidir. Görəsən, qərəzli mövqə. İkinci, bu Bərdə yol polisinin inspektoru hörmətli sücayətin maskasız nazirlər kabiliyyətinin qərarına əhəmiyyət verməməkdə bilərəm. Buyur, bu da sücayətdir, maskasız. Video çəkiliş var, mən həmin çəkilişləri göndərə bilərəm ki, bütün strukturlar baxsın ki, Bərdə rayon polis şöbəsi rəisi Murad Əli Babayev elə bir şərait yaradı ki, polislər işləmək istəmir. Azərbaycanın gözəl polisi vardı. Bugünkü əsayişimizin bərpa olunmasına Azərbaycan polisinə minnətdarıq. 93-cü ildə nə vəziyyətdə idi, bugün nə vəziyyətdə, bugünə şükür. Ancaq Murad Əli Babayev niyə 93-cü ildə bizi qaytarmaq istəyir? Oğurluq dibaşalıq yedi. Gəlsin, Bərdə polis şöbəsinə məlumat verən həmin büronun əməkdaşı desin ki, Babayev, Ağayev Habilin inəyi oğurlanmayıb, malı oğurlanmayıb, damdan çıxarılmayıb. Bunu desin də. Desin sücretin şekilleri videosunu almadı, bakılmadı. Diğer mende zabitler var ki burada video çekti, maskası serranı. Bu nazirler kabiliyetinin kararlı, Bərdə polis şöbəsinə ait değil. Şöbənin hamısı karıştırma olmadı. Murad Əli Babayev ve özü kimi bəzi əməl keçişli olanlara. İkinci həmin şəxsi mən tanıyıram ki onun qaynatasının mən nümayəndəsi olmuşam. Yaxşı bilir özü. Qaynatan əgər mənim savadım yok idisə, hüquqi təhsilim yok idisə, hüquqi bilmirdimsə, niyə sənin qaynatayın nümayəndəsi oldun? Sən özün yanındadır mənim yanıma gəlməyin. Bunu bilirsən. İkinci qaldı ki, tam yanında sağlar sahibkarlıq, heç bir təhsilə aidiyyəti yoxdur. Əgər sənin hüquq təhsilin varsa, sənin savadın varsa, o cür sərsən cavab verməzdin ki, bu adamın təhsili ya yoxdur ya var. Sahibkarın nə təhsili? Anormalsan sən. Anormal cavablar verir, nazirliyi dalladırsın. Mənim fikrim, Hörmətli Vilayət Eymazovadır. Cənab nazir, Cənab Prezidentimiz, mən həmişə sizi dəstəkləmişəm, bundan sonra dəstəkləyəcəm. Mən Yeni Azərbaycan Partiyasının üzvüyəm. Bərdə rayon polis şöbəsi rəisi Murad Əli Babayev tutduğu hərəkətlə, bu cür bəzi üzlərdən əməllərlə 93-cü ilə polisin fəaliyyətini 93-cü ilə qaytarmalısınız. Ayıbdır. Adam utanır, elə yanlış cavablar verməm. Məndə sübut var, göndərəcəm bütün kanallar. Sübut eləsin Bərdə regionda cavab vermək ki, Əlzam Mamedov qərəzlidir. Qərəzli sizsiniz ki, şikayətə bağlısınız maddi marana görə. İndirə Qaradəmirçi yolunda rəisin Mavinin adıyla bağlayırlar. Türkiyədən okey gətiriblər oyunu. Məndə çəkilişlər var. Təqdim edəcəm. Okey kim çıxartdı? Qaynaqanalı bura dəl gələndən sonra Bərdədə başlamadı. Bunu siz yeməmişsiniz. Kətlərdə bilirsən də çayxanalar nə gündədir? Bunu yaxşı bilirsiniz. Mən digər zabitlərdə məndə çəkilişi var. Utanıram, ayıbdır. Azərbaycan polisinin Bərdə şöbəsi Murad Əli Babayev və bəzi üzlərdə oradakı əməkdaşları bu vəziyyətə salmasın. Polis hörmətdən salmasın bu Azərbaycan polisini. Bunu qiymətli və layiqli polisdir. Vilayət Eyvazova bundan niyə xələl gətirmək istəyir? Məqsədi nədir? Üst sücayətə görə. Yoxsa o bir digər qaylara kumar oynayırlar, domino oynayırlar. Xeyrli mi hə? Sən polis işdə olmalısan. Bu yalandır. Mən bunu deyirəm qərəzdə oldum. Mənim heç bir qərəzim yoxdur.
heç bir qəbərçiliyim yoxdur. Mən prezidentim, mən ona da qeyd edirəm ki, mən İctimai Nəzarət Şurası üzvüyəm, bəndədə hüquqi sahədə. Bilməyənlər də bilsin və bununla da prezidentimizə dəstəyəm, cənab nazirə dəstəyəm. Bununla da fəxr edirəm ki, mən dəstəyəm. Ölüm olsun elə məmur olaraq ki, dövlət Allahmanla məşğuldur. 5-10 manat almağa görə. Aytdır.